2005-ci ildə seçki qabağı təşviqat kampaniyası çərçivəsində 35 saylı Xətai 3-cü seçki dairəsindən millət vəkilinin namizəd Rauf Arifoğlu seçicilərlə geniş tərkibli görüş keçirib. Ağrıdağ mərasim evində keçirilən görüşdə Rauf Arifoğlunun yüzlərlə seçicisi ilə yanaşı vəkilləri də iştirak edib. Rauf Arifoğlunun yanında onun xeyrinə namizədliyini geri götürmüş Səbinə Məmmədli, professor Salih Məmmədov, Qarabağ qazisi Hacı Əkbər Rüstəmov, Mətbuat Şurasının sədri Əflatun Amaşov, Qərargah sədri Çingiz Özgür, Qarabağ qazisi Azərbaycan Veteranları Birliyinin Xətai rayon şöbəsinin sədri Sabit Kazımov, Birtağıt Məscidinin axundu Seyid Mircəfər ağa, Dr. Seyfəddin Əsəd, Bakı Dövlət Universitetinin professoru Nəsir Əhmədli, iş adamı Mürvət Həsənli, Ana Vətən Partiyasının sədr müavini Arzuman Əbdülkərimov iştirak ediblər. Namizəd onların hər birini təqdim edərək göstərdikləri dəstək üçün təşəkkürünü bildirib. Rauf Arifoğlu çıxışında bildirib ki, 35 saylı Xətai seçki dairəsi hazırda ölkənin tanınan ən demokratik qaynar seçki dairəsidir. Onun sözlərinə görə 35 saylı Xətai 3-cü seçki dairəsinə daxil olan bölgəyə ərazinin problemlərinə dair plan və proqramlar var. 35 saylı Xətai 3-cü seçki dairəsi hal-hazırda ölkəmizin ən məşhur, ən demokratik, ən tanınan seçki dairəsidir. Biz burada elə bir atmosfer yaratmışıq ki, hər kəs siyasətçi də, mediada, dövlət adamları da, cəmiyyət adamları da, Facebookda gününü keçirən insanlarımız da, hər kəs və hər kəs hər an, hər saatda bu dairədəki məlumatları, burada baş verən prosesləri izləyir, öyrənir, buraya dair fikirlərini yayır, bəzən öz səhvəsində sorumu keçirir, bəzən özü deputat təyin edir. Burada ən gözəl məqam bilirsiniz mi nədir? Biz bir jurnalist olaraq, bir deputatlığa namizəd olaraq, bir vətəndaş olaraq bu dairədə yalnız seçki prosesini gündəmə gətirməmişik. Biz həm də bu dairənin, bu ərazidə yaşayan insanları, Xətai sakinlərinin problem və qayğılarını ölkənin gündəminə gətirmişik. Əsas məsələ budur. Kimlərsə bunun arxasında reyting yarışı, kimlərsə bunun arxasında başqa proseslər görə bilər. Amma mən deputatlığa namizəd kimi, İnşallah bir neçə gündən sonra sizin deputatınız kimi burada ancaq bir fayda görürəm. Burada yaşayan vətəndaşlarımın, seçicilərimin problem və qayğılarını mən ölkənin gündəminə gətirə bilmişəm. Bu dairəyə aid heç bir deputat son 20 ildə heç bir köklü problemi həll etməyib. 4 pesetka, bir neçə metr asfalt, biraz nərd oyunu, xeyr şərə qarışmaq, Allah canlarını sağ eləsin və salam. Məsələlər, problemlər o qədər çoxdur, o qədər böyükdür ki, bunlar köklü həll olunmur. Bu məsələlər öz həllini kökündən tapmalıdır. 1 metr, 5 metr asfalt çəkəcəksən, 2 il sonra o da xarab olacaq. Kanalizasiya sularını binaların altından çəkəcəksən, 2 ay sonra yenə də olacaq. Onu bilirsiniz ki, bu bölgənin relyefi olduqca mürəkkəbdir. Burun suları təmirsizlikdən, kanalizasiya suları binaların zirzəmilərinə yığışır. Biz ən müxtəlif bölgələrdə, küçələrdə olmuşuq və o binaların altındakı insanların yaşadığı binaların altındakı vəziyyəti görmüşük. Fevral, yanvar ayında acıqanat var. İnsanlar onlar əziyyət çəkirlər. Dam örtüklərindən əziyyət çəkirlər. Liflərin təmirsizliyindən əziyyət çəkirlər. Doğrudur. Bölgədə, rayonda nəhəng işlər başlayıb. Böyük işlər başlayıb. Liflərin yenilənməsi başlayıb. Dam örtükləri yenilənir. Bəzilərini qonşu binadan görürsünüz və deyirsiniz ki, bizimki niyə yenilənmir? Amma proses gedir. Parklar salınır, abad həyət layihələri gəlir. Amma problemin miqyası o qədər çoxdur ki, bura, bu bölgə uzun müddət o qədər diqqətdən kənarda qalıb ki, görülən işlərin miqyası ilə
mövcud olan problemlərin miqyası arasında hər gün və hər zaman fərq hiss olunur. Sürətli, effektli, keyfiyyətli və strateji həllə yönəlmiş plan və proqramlar olmalıdır. Bu, dövlətin də mütləq varıdır, xəbərimiz var. Buraya dair dövlətin böyük layihələrinin olduğu haqqında ciddi məlumatlarımız var. Bilirsiniz ki, Bakı şəhəri son 10 ildə demək olar ki, yenidən qurulur. Şəhərin mərkəz hissəsi, şəhərin əksəriyyət hissəsi, dünya standartlarında ən gözəl şəhərlərlə, paytaxtlarla yarışacaq bir vəziyyətdir. Biz deyirik ki, bax bizim bu gözəl ərazimiz var, təpənin üstündə, baxanda dəniz görünür, sahil görünür. Bu ərazi də Bakının mərkəzi kimi, digər yerləri kimi gözəl olmalıdır. Bu ərazidə yaşayan insanlar da gözəl yaşamalıdırlar. Gözəl relyefdə, asfalt üstündə, gözəl binalarda, yeni binalarda yaşamalıdırlar və Azərbaycan dövlətinin buna gücü var. Azərbaycan dövlətinin buna imkanı var və həm də iradəsi var. Biz də sizlə bərabər sizin seçəcəyiniz bir vəkil olaraq sizin problem və qayğılarınıza, arzularınıza, istəklərinizə, gələcəyə və Azərbaycanın gələcəyinə dair fikirlərinizə tərcüman olaraq sizinlə bərabər dövlətimizin arasında bir körpü rolu oynayaraq bu problemləri dövlət qarşısında qaldırıb onların həllini istəyəcəyik, xahiş edəcəyik, lazım gələndə də tələb edəcəyik. 41 min seçicisi olan bu bölgə 35 saylı Xətay 3-cü seçki dairəsi narazı cəmaat kateqoriyasında tövsif olunsun ki, buradakı insanlar həyatlarından, məişətlərindən, dolanışıqlarından, iş yerinin olmamasından və s. narazıdır. Bunu kim istəyər ki? Heç kim istəməz. Bax, bizim hədəfimiz budur. Narazılıqdan razılığa doğru, kasıbçılıqdan yaxşı yaşamağa doğru. Kanalizasiya sularının, qurud sularının məhv etdiyi binalardan yeni, müasir binalara doğru. Gözəl bir bölgə, gözəl bir ərazi və gözəl bir yaşayış təmin etmək. Bu bizim strateji planımızdır. Amma o vaxta qədər gərək insanların içərisində qovrulduğu, əziyyət çəkdiyi, hər gün üzləşdiyi problemlərin də həllinə nail olasan. Bələdiyyə strukturları onun üçündür. İcra strukturları onun üçündür. Adı olub özü olmayan jetlər onun üçündür. Yəni, ölkənin prezidenti, rəhbərliyi də hər gün efirdən nə deyir? Bütün məmurlar, bütün strukturlar insanın, sadə vətəndaşın məmnuniyyəti üçün çalışmalıdır. Rauf Arifoğlu dedi ki, bu dəfəki seçki mərhələsində 125 dairənin heç birində baş verməyən bir hadisə olub. Belə ki, rəqiblərdən biri Qusar rayonundan Rauf Abbasov adlı bir şəxsi tapıb, onu namizəd kimi qeydə aldırıb. O yazığın üzünü görən yoxdur, şəklini görmüşəm deyən namizədin sözlərinə görə burada məqsəd onun səslərinin bölünməsidir. Sizdən bir xahişim də var. Çox rica edirəm bir məsələdə diqqətli olasınız. Əzizlərim, Azərbaycanda yeganə bu dairədə bir hadisə baş verdi. Heç bir dairədə, 125 dairənin heç birində belə bir hadisə olmadı. O da nədən ibarətdir? Mənim rəqiblərimdən biri getdi Qusar rayonundan bir Rauf Abbasov tapdı. Gətirdi bu dairəyə. O yazığın hələ də üzünü görən yoxdur. Mən ancaq onun şəklini görmüşüm. Gətirdi Rauf Abbasovu, səbəb nə idi? Bilirdi ki, buraya Rauf Arifoğlu kimi güclü adam gəlir, uduzacaq. Ona görə mənim səslərimi bölmək üçün və sizləri çaşdırmaq üçün ki, bir dənə mənim ad familiyam eyni olan bir Rauf Abbasov, Sərkəzoğlu gətirildi bu dairəyə. Heç bu dairədən xəbəri yoxdur, həyatında ilk dəfə bu dairəyə, bu əraziyə daxil olubdur. Bu, adətən Hindistan kimi geri qalmış ölkələrdə baş verir belə şeydir. Biraz ayıb sayılır. Və biraz da siyasi fırıldaq sayılır. Ki, alladım cəmaat, alladım
Raufların arasında çaşsınlar, səsin bir hissəsi də ora geçsin və mənim bu fırıldaqla qalib gəlin. Və bunu o adam eləyir ki, deyir ki, mən bu ölkənin prezidenti olacağım, Azərbaycanı dəyişdirəcəm və üstəlik də iqtidarı tənqid eləyir ki, o pis iqtidardır. İnanın ki, bu da gəlsə, belə fırıldaq bir yolla gəlsə Azərbaycana yazıq olur. Ona görə mənim əsas öncəliyim belə bir adamın bu dairəyə deputat olmasının qarşısını almaq və sizlərə öz sözünüzü vermək. Belə bir 10 min evə belə bir vərəqə paylamaq məcburiyyətində qalmış. Gör ilin günün nə vaxtıdır. Gör biz nə ilə məşğuluq. Bu fırıldağın qabağını almaq üçün yazmışıq ki, ikincini birinci edək. Sırada mən ikinciyəm. O səsi verin və o ikincini biz birinci edək. Bunu bacaraq. Birinci, bu siyasi düzənbazlığın üstündən öz sözümüzü deməyi bacaraq. Və mən əminəm ki, biz həmin gün bunu həyata keçirə biləcəyik. Həmin gün biraz da ayıq-sayıq olmaq lazımdır. Yəni, bu hərəkəti həyata keçirən, bizim hər görüşümüzə təxribatçı göndərən, bizim seçki prosesini pozmağa çalışan birisi o seçki prosesini də indidən başlayıb ki, saxtalaşdırılacaq. Bu bölgədə, bu dairədə nə MSK, nə DSK, nə icra, nə bir başqası heç bir indiyə qədər qanun pozuntusuna yol vermir. Hətta mənim üçün gətirilən fırıldaq yolla gətirilən Rauf Abbasovu mənim etiraz ərzəmə baxmayaraq qeyd alıblar. O qədər humanist və o qədər tolerant yanaşırlar. Buna baxmayaraq bu dairədə indiyə qədər tək qanun pozuntusunu, tək seçki pozuntusunu ancaq bir namizəd həyata keçirir. Başqası yox. Həmin gündə bu adam nələrsə etməyə çalışacaq. O da olsa özünü yandırır. Bizim cəmaatın, insanların iradəsi tamam başqa şeydir. Və üstəlik də ona olan bu dairədə hörmət var isə, bu seçki fırıldağından sonra əmin olun ki, darmadağın olun. İnsanlar belə adamları sevməzdir. Biz bizə səs verməyənlərin də hüquq və haqlarını bir vətəndaş olaraq müdafiə edəcəyik. Mən qırmızı xəttləri keçən insanları da bağışlayıram. Bir şərtlə ki, o qırmızı xəttlər vətənə, millətə, dövlətə aid olmasın. Mənə aid olansa, mənə aid o qırmızı xəttləri keçibsə, mən o xəttlərin də, o qüsurun da üstündən keçməyi bacaran adamım. Namizədliyini Rauf Arifoğlunun xeyrinə geri götürən iş xanımı Səbinə Məmmədli də hazırda Arifoğlunu dəstəklədiyini bildirdi. O qeyd etdi ki, hətta platformasında onunla birləşdirib və ona tam inanır. Tədbirdə seçkilər də çıxış edərək seçki gününə çox az zaman qaldığını deyib, hər kəsi seçkidə iştirakı çağırdılar. Mən bugün sizə Rauf bəyin 265 saylı məktəbin həyətindəki o izdihamlı çıxışı zamanı dediyi bir sözə istinadən hamınıza müraciət eləmək istəyirəm. Dedik mənim seçicilərim, siz məni çalışın, seçkidə aktiv iştirak edin, məni seçin. Mən burada platformamda sizə danışdıqlarımı əgər bu 5 il müddətində həyata keçirməsəm, təkrar seçkidə iştirak eləməyəcəm. Amma mən bir şeyə əminəm, 5 il sonra məni bu cəmaat buraxmayacaq. Bəli, orada deyə bilir. O birisi tərəf var ki, onun vəədlərinə, sözlərinə və başqa məsələlərə inanan, səs verənlər var. Onların da hamısı siz tərəfə, yəni biz tərəfə keçəcək və 5 ilin tamamında biz inşallah bir daha bu meydanda çox rahat şəkildə öz sözümüzü deyəcəyik. Ayın 9-unda hamımız hamılıqla, ailəlikcə, qonşular, dostlar, bizim
biz bu işdə mübarizə aparmalıyıq. Öz səsimiz uzaqlığında. Yəni getməliyik, səsimizi verməliyik. Əgər biz burada iştirak edirik, tədbirdə, yəni ki, o ayın 9-unda seçki məntəqəsinə təşrif buyurməsək, orada deməli səs verməsək hamılıqla, bu işin qələbəsi sual işarəsi altında olacaq. Ona görə də xahişim, tələbim bir vətəndaş kimi odur ki, biz getməliyik. Əvvəlki illərə nə olubsa, biz onları yaddan çıxarmalıyıq. Artıq biz irəli getməliyik. Bura gələndə seçimi mən edib gəlmişəm. O seçimim əvvəldən deyim, Arif oğludur. Mən rahat sözü demədim. Mən onunla görüşəndə burada təbrik etdim onu. O isə təbriki dedi 4-5 gündən sonra deyə bilərsiniz, professor. Mən çox heyfsiləndim ki, o bizə güvənmədi elə bil mənə. Axı, mən həll edirəm, biz həll edirik bu seçkin taliyi. Nədən o bizim namizəd belə ürəkli mənə cavab verə bilmədi? Təvəzzükarlıq etdi əlbəttə. Mən bir daha sizə əmin edirəm ki, əgər üç hakimiyyət tanıyırıqsa 4-cü mətbuatdır. Mən bir daha əmin oldum ki, bizim namizəd deputat seçiləcək. Ona görə ki, Azərbaycanımızın ən mötəbər ziyalısı burada edir. Əflatı müəllim, alışıqa olun. 25 il tanıdığım və fəaliyyətinə daima müsbət yanaşdığım bir insanı öz dairəmizdə gördüm. Bax, mən yada salıram, 1990-91-ci ildə mətbuat nümayəndələrindən çox az sayda insan olardı cəbhədə görüksün. Onun biri Arif oğlu idi. Və mənim seçdiyim artıq, mən qəlbimdə seçmişəm bu insanı. Deputat danışmağı bacarır. Özü də necə bacarır? Sözünü deyə bilir. Bir baxın, heç bir kağıza baxmadan danışır. Bax, onun yeri danışmaq oradır. Amma bugün mü danışır bu Arif oğlu? Mövqeyini bildirən insandı Arif oğlu. Mən sizdən bir şey xahiş edirəm. O, pərdə arxasında tələsməyək. Arif oğlu axtaraq. Rauf Arifoğlunun vəkili Profesör Salih Məmmədov seçki marafonunun sona yaxınlaşdığını, əsas problemlərin arxada qaldığını bildirdi. Qeyd etdi ki, Rauf Arifoğlu yeni bir şəkildə, yeni bir istiqamətdə fəaliyyətə başlayıb və o şəkildə də davam edəcək. Rauf Arifoğlunun vəkili şəhid atası Hacı Əkbər Rüstəmov isə dedi ki, yanvarın 17-sindən bəri Arifoğlu bu bölgədə sözün əsl mənasında bir canlanma yaratdı və seçkinin nəbzini bu ərazidə döyünməsinə səbəb oldu. Yanvarın 17-sindən bəri doğrudan sözün əsl mənasında burada böyük bir canlanma Rauf bəy keçirdi. Küçə-küçə gəzdi. Hətta avtobusda oturub təbliğ elədi. İnsanları öz ətrafında birləşdirməyi bacardı. Ona görə təşəkkür edirəm ona. Birinci. İkinci. Rauf bəy elə belə adam deyil. Niyə mən onun vəkiliyəm? Bildirmək istəyirəm ki, Rauf bəy gənc yaşından əlinə silah götürüb səngərdə vətənimizi qoruyanlardan biridir və bu günləri gəzən şəhiddir. O günün şahidi, bu günün gəzən şəhididir. Yəni bilir ki, əskər nədir, vətəni qoruyan kimdir. Onun şəhid ailələrinə böyük hörmətinə yanaşmağına görə həddindən artıq mən sevinirəm, təşəkkür edirəm. Və Rauf bəy çox yumuşaq adamdır, natiq adamdır, amma ürəyi yuxadır. Orasını deyəcəm, indi özü də körələrəcək, yəni fikrinə bir an gətirəcək. Yəni fikrimə gəldi ki, o qədər qəşək söhbətlər oldu ki, Rauf bəy haqqında. Məcburam onu deyəm ki, yəni bu tərəfində onu tanıyasınız. 2002-ci ildə kiçik oğlumu toyudur, Rauf bəyə də dəvət eləmişik. Və toy öz ahəngi ilə getdi və oradan mən düzdür, rejissorluğunu özüm eləmişdim. Şəhid oğlumun o vaxtı Ağdamda bir toyda oynadığı süjeti verdik. Və belə məqamda az keçmiş Rauf bəy hövlak yerindən qalxdı və təşəkkürlük çıxdı getdi.
Hamız qaldıq pis vəziyyətdik. Niyə bu tez getdi? Və səhəri mənə xəbər elədilər ki, Müsavat qəzetini oxumusan, dedim, yox. Dedi, al oxu. Mən oxudum. Şəhid Sənan Rüstəmov qardaşının toyuna gəlmişdir. Təsəvvümüzdə gətirin. Bu halı hər birimizin qəlbində böyük bir fəxr bildik ki, belə bir insan var. Və ondan da əvvəldə düzdür, mənim dostum odur. Amma ondan bəri onu həqq eləmişəm ürəyimə. Rahat bəyim, belə bəradır. Rahat bəy, inandırım sizi. Verdiyi sözə əməl eləyən adamdır. Sədaqətli dostdur, etibarlıdır. Zorun ağlına yox, ağlı zorunu xoşlayan adamdır. Ağıllıdır, zəkalıdır. Və dediyi sözündə o yetim qoymayacaq, arxasında duracaq. İnanıram ki, sizlər hər biriniz ona səs verəcək və indidən onu təbrik eləyək ki, Rahat bəy, sən deputatsan və arxanda dayanmışsın. Tədbirdə çıxış edən Mətbuat Şurasının sədri, eks-millət vəkili Əflatun Amaşov bildirdi ki, uzun müddət bu ərazidə yaşayıb və onun problemlərinə bələddir. Namizədlərin təbliğatını izlədiyini deyən çıxışçı Rauf Arifoğlunun seçki təbliğatını da qiymətləndirdi. Bəs sözün düzü, mən də namizədlərin təbliğat işini, təşviqat işini izləyirdim və dünən mənə məlum olanda ki, Rauf bəyin burada görüşü keçiriləcək. Mən belə düşündüm ki, Rauf bəy bu az müddətdə bu qədər geniş iş aparıb, 10 min evə müəyyən bülletənlərə dağıdıb. Hətta onun Facebook-da, avtobusda şəkilini gördüm ki, sərnişinlərlə danışır və belə düşündüm ki, artıq Rauf bəy seçilir. Hətta mən belə, dünən belə düşünürdüm ki, çox güman ki, Rauf bəy seçilir və artıq mən sizi görürəm və siz fərqinizdəki, göhərinizdəki o sevinci görürəm, ümidi görürəm, bir insana bir siz ümid edirsiniz. Və doğrudan da mən əmin oldum ki, bir neçə gündən sonra mən özümün əziz dostumu, qardaşımı çox səmimi qəlbdən onun qələbəsi münasibəti ilə təbrik edəcəm. Rauf Arifoğlu isə sonda bildirdi ki, seçki günü ən məşhur insanlar bu dairəni izləyəcəklər. 9 fevralda bu dairədə seçkinin gedişinə baxacaqlar. O nəticədə sizdən asılıdır deyən namizəd seçicilərinə inandığını və onların səslərini istədiyini bildirib. Azərbaycan dəyişir və bayaq da dedim, biz də o dəyişmə prosesinin içərisindəyik. Bax, bu an, bu dəyişmə. Biz həmin o prosesin bir mərhələsini yaşayırıq. Hamımız bir yerdə. Burada iştirak etməklə, mən danışmaqla, qulaq asmaqla, alqışlamaqla, etirazla, hər nə eləsə, biz bu böyük mərhələnin əsas qəhrəmanlarıyıq. Çünki biz xalqıq, biz cəmaatıq, biz insanlarıq. Biz bir yerdə gözəlim ölkəmizin daha yaxşı olması üçün, daha irəli getməsi üçün, gələcək nəsillərin daha firavan, daha əmin bir cəmiyyətdə yaşaması üçün hər şey edirik. Dəyərli dostlar, cəmisi 5 gün sonra Azərbaycanda növbədən kənar parlament seçkiləri günü başlayır, start verilir. Sizlər sabah-sabah yuxudan qalxacaqsınız, düşünəcəksiniz, pəncərədən havaya baxacaqsınız və yəqin ki, hava şərtləri nə olsa da bunu deyəcəksiniz ki, biz getməliyik, çünki bizdən asılı böyük bir proses var, bizdən asılı böyük bir nəticə var, hər səsin əhəmiyyəti var, çünki bu demokratiya yarışıdır. Çünki bu dürüstlük yarışıdır və mən sizdən o yarışda iştirak eləməlisi. Yağışa qara, hava şərtlərinə baxmayaraq seçki məntəqənizə gəlmənizi və həm də əlbəttə ki, mənə səs vermənizi və məni özünüzün vəkiliniz etmənizi arzuluyorum. İstəyirəm. Mən bu dairənin, bu insanların çox minnətdarım. Mən bu dairənin, bu insanların arzularına, istəklərinə, fikirlərinə, dərd və problemlərinə tərcüman olmaq iddiasındayım. Nələr bacara bilərəm qısa bir müddətdə
onun anonsunu verdi. Ən kiçik zaman fasiləsində bu dairəni Azərbaycanda ən məşhur dairə yaptım. Ən qısa zamanda dövlət orqanlarının diqqətini buraya cəlb edə bildim. Ən qısa zamanda Azərbaycanın ən dəyərli ziyalılarından ibarət bir komanda qurdum, sizin qarşınıza çıxdım ki, mən tək deyiləm. Mən yalnız özüm və partiyam, təşkilatım üçün burada deyiləm. Mən bu insanların dəyərli zamanını, vaxtını sizlər üçün, bu bölgənin gələcəyi üçün bir araya gətirmişəm və bu bölgənin qaldırılması üçün əlimdən gələni etməyə hazıram və əlimdən nələrin gəldiyini də bir çoxları gördülər. Qısa bir fragment olaraq gördülər. Və Azərbaycanın ən məşhur dairəsini 9 fevralda ən məşhur insanlar, ən tanınanlar izləyəcəklər. Sizi izləyəcəklər, sizə baxacaqlar, amma axşam saat 7-dən sonra ekran qarşısında dayanacaq ancaq bir dairəni izləyəcəklər. 35 saylı Xətai 3-cü seçki dairəsində nəticələr necə olacaq? O da sizdən asılıdır, sizin fəallarınızdan asılıdır. Sizə inanırım, sizə güvənirəm və sizin səslərinizdir.